Yeni yıl ərəfəsində biz hamımız birlikdə bizi qələbəyə aparan şuarı deyək. Qarabağ Azərbaycan! Prezident İlham Əliyevin Dünya Azərbaycanlılarının Həmrəli Günü və Yeni İl münasibəti ilə xalqa müraciətini izləyənlər arasında paytaxtda yerləşən Müdafiə Nazirliyinin En Salih Hərbi hissəsinin zabit və əskərləri də vardı. Ali Baş Komandanın nitqini diqqətlə izləyən əskərlərin üzündəki qüruru aydın sezmək olurdu. Onlar tarixi zəfərimizdən sonra ilk Həmrəli gününün təəssüratlarını elə Real TV ilə bölüşdülər. Təbii ki, qalib olduğun əsər olaraq bu münasibətlə çox biz müsbət ruhdayıq. Yüksək rus yüksəkliyi var bizdə, əsərlərimizdə. Mən də öz adımdan və bütün həmşirə adından Dünya Azərbaycanlılar Həmrəli Günü münasibəti ilə, yeni münasibəti ilə Cənab Ali Baş Komandanı təbrik edirəm. Qalib ordunun əsgəri olaraq, yəni çox sevinç hissi keçirirəm. Bu Həmrəli Günü bizim üçün tamamilə bir başqadır. Yəni, bütün öz adımdan, bütün hərbi qulluqçuların adından Cənab Ali Baş Komandanı və Azərbaycan xalqını, Dünya Azərbaycanın Həmrəli Günü və Yeni İl münasibəti ilə təbrik edirəm.